Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin Humanitar Fakültələr üzrə Rus Dili Kafedrasının baş müəllimi Qızılgül Ağami qızı Əhmədova vəfat edib. Baku Vez xəbər verir ki, o 79 yaşında dünyasını dəyişib. Qızılgül Əhmədova 1961-1969-cu illərdə BDO-nun Filologiya Fakültəsində təhsil alıb. 1969-cu ildən Bakı Dövlət Universitetində pedagoji fəaliyyətə başlayıb. 1984-cü ildən BDO-nun Humanitar Fakültələr üzrə Rus Dili Kafedrasının baş müəllimi idi. Allah rəhmət eləsin.